Hazırda dünyanın 200'den artık ülkesinde pul dövriyesi sayesinde plastik kartlardan istifadə edilir. Kartların en büyük üstünlüğü ondadır ki, pulumuzun uğurlanmasını minimumlaştırır. Yani eğer kart uğurlanarsa, şirketin baş ofisine haber verip veya şahsi kabinetinize dahil olmakla kartı blok etmek mümkündür. Azpetrol şirketi de 2002 yıldan itibaren nakitsiz hesablaşmalar üzere Petrol Plus Offline sistemini tətbiq etmiş, 2011 yıldan ise həmin xidmətdən istifadə edən müştərilərin sayının artması ilə əlaqədar olarak yeni texnologiyaların imkanlarını nəzərə almaqla tərəfimizdən daha müasir və təhlükəsiz baxımdan daha etibarlı olan Petrol Plus Online proqramının tətbiqinə başlamışdır. 2006 yıldan itibaren yanacaq doldurma məntəqələrində müştərilərə Mastercard və Visa kart plastik kartları vasitəsilə ödəniş etmə imkanı yaradılmışdır. 2017 yılda isə Azpetrol şirkəti müştərilərin rahatlığını təmin etmək məqsədi ilə yanacaq kartlarının satışının təşkil edilməsində daha bir addım atdı. Müştərilər yanacaq kartlarını sifariş etməklə yanacağa sərf olunan xərcləri optimallaşdırmış və effektiv nəzarət mexanizminə sahib olmuş oldular. Belə ki, bundan sonra müştərilərin yanacaq kartı alması üçün şirkətin baş ofisinə gəlməsinə ehtiyac duyulmur. Artıq müştərilər şirkətin saytına daxil olaraq online yanacaq kartı sifariş verə bilirlər. Azpetrol, daim inkişafa doğru.